Salam, hər vaxtınız xeyirli olsun. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gördük. Xoş gündüzə gəlir, təşəkkür, yaxşı. Şir, yaxşı olun. Əli bəy, iş sualım bələdiyyə seçkiləri ilə bağlı olacaq. Nəticələr sizi qan etdi mi? Mən əslində bir nəticə də gözləmirdim. Ona görə partiya bu məsələni müzakirə edən zaman ətraflı dəyərləndirmişdi və dediklərimizdə təsdiqini tapdı ki, hələlik Yeni Azərbaycan Partiyası öz mövqelərini azca da olsun güzəşdə getmək istəmir. Hətta bir bələdiyyə özü yerini belə güzəşdə eləmək istəmirlər. Bu, Yeni Azərbaycan Partiyasının psixoloji durumudur. Belə də gözləyirdik. Amma bu, çox ciddi təəssüf doğurucu faktdır. Ölkədə hakimiyyət tərəfindən islahatların anons edildiyi, kadr dəyişikliyinin həyata keçirildiyi, öz təbirləri icədirsə, struktur islahatları apardıqları bir vaxtda, təbii ki, biz bunların heç birini qəbul etmirik, yapanətdə eləyirik bu fikirlərə. Bu cür bələdiyyə seçkilərinin keçirilməsi təbii ki, narahatlıq doğurmaya bilməz. Bu məsələnin bir tərəfidir. Narahatlıq doğuran ən ciddi məsələlərdən biri əhalinin prosesi inanmamasıdır. Həm bələdiyyələrə struktur kimi etimadsızlıqdır, həm seçki prosesinin özünə tamamilə cəmiyyətdən dəstəyin olmamasıdır. Bu deməkdir ki, Azərbaycan dövləti ilə vətəndaş arasında çox ciddi fərq əmələ gəlib, məsafə əmələ gəlib, yarağan da demək olar buna. Bu, əslində, dövlətçilik üçün çox ciddi təhlükədir. Ola bilər, hakimiyyətə idarəçilikdə bu iş yarayır. Sanki vətəndaşlar özlərini dövlətdən ayrı saxlayırlar və dövlətlə ilgili olmadığını nümayiş etdirirlər. Əslində, dövlət hakimiyyətin timsalında insanların həyatında belə bir müsbət rol da oynamır. Onlara yardım da göstərtmir. Əslində, hakimiyyət dövlət təmsilçisi kimi uzun illərdəki Azərbaycan insanına yaşamağa mane olur. Yaşamağa manecilik törədir. Və bu illərin görülən bu mənfi iş, çox təəssüf olsun ki, mənfi mənada öz bəhrəsini, acı bəhrələrini verdi. Və bu dövlətin yaxın gələcəkdə və yaxud da ki, hansı bir perspektivdə təhlükə ilə üzləşdiyi vaxtı Azərbaycan vətəndaşının dövlətinə etinasız olması kimi də qiymətləndirilə bilər və yaxud o nəticələrə gətirib çıxara bilər. Bəli, seçkilərin ən acı nəticələrindən biri də məhz budur mənim fikrimcə. Əli bəy, yaxın siyasi elan olundu. Çox maraqlıdır ki, yararsız saydıqları deputatlar təzdən oradan namizədlikləri irəli sürülüb. Ümumiyyətlə, bu siyahıya sizin münasibətiniz? Yararsız yox, qeyri-adekvat. Mahiyyət etibarilə yararsız, amma özlərinin təbiri cədisi qeyri-adekvat deputatların bir qismi də, keçmiş deputatların artıq, bir qismi də bu siyahıda yer alıblar. Mənim üçün siyasətçi kimi maraqlı olan, mənim debatlarda olan tərəf müqavirlərimin siyahıda olub olmaması idi. Demək olar ki, bir neçə deputat Balakəndən, ondan sonra Cəlilabaddan, Qaradağ rayonundan yenə də namizədlikləri irəli sürülüb YAP tərəfindən, onlara etimad göstərilib. Bu da onu deyir ki, Yeni Azərbaycan Partiyasının çox ciddi kadr böhranı var. Açıq şəkildə hakimiyyətin mövqeyini müdafiə eləmək iqtidarında olmayan insanlar yenidən parlamentə Yeni Azərbaycan Partiyasının siyasi ilə irəli sürülüblər və mən hesab eləyirəm ki, bu siyahı çox bir acı mənzərəni canlandırır. Misal üçün, cəmiyyətin çox ciddi şəkildə bəzi hallarda yamanladığı və bir sıra hallarda lənətlədiyi bəzi adamlar adları var o siyahda. Cəmiyyətin çox mənfi imicinə halalca qazanmış bu adamlar yenidən deputat olmaq istəyir və hakim partiyanın siyasi rəhbəri buna razılıq verir. Əslində, siyahanın özünün də bu cür ləngiməsi bir daha göstərək ki, hakimiyyət komandası daxilində çox ciddi böhran var. Hələ onun pərdəxası məqamları haqqında da məlumatlarım var, onu ictimailəşdirə bilmirəm. Çox çətinliklə ərsəyə gəlib bu siyahı və burada bu siyahıda çox bir neçə nəfər naqis adamlar var,
hansılar ki çox ciddi ictimai səhvlərə yol veriblər, tarixi yanlışlara yol veriblər. Mən hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının bu adamları yenidən siyasında saxlanması bir daha göstərir ki, elə bir ciddi dəyişikliyə həvəsli deyil Yeni Azərbaycan Partiyası. Amma yeniliklər də var, onları da etiraf eləmək lazımdır. O yeniliklər də cəmiyyət üçün tamamilə tanınmayan adamlardır. Çünki Yeni Azərbaycan Partiyasında sanki birinci vaqon var, o bir vaqonlar yox idi bugünə qədər. İndi yeni-yeni vaqonlar qoşublar həmin lokomotivə. İndi o kim olacaq, nə tər olacaq, nədirlər bilmirəm. İndi zaman keçəndə yəqin ki, biz şahidliyə eləyəcəyik kimlərin olmasına. Və bu siyahının ortaya çıxması əslində biz də partiya olaraq gözləyirdi və biz üçün çox maraqlı idi ki, Yeni Azərbaycan Partiyasının seçkilərə yönəlik fəlsəfəsində bir yenilik var, yoxsa yoxdur, özlərinin təbiricə islahat yönümlü siyahıdır, yoxsa yox. Müxtəlif cür yanaşma olar. Tam konservativ mühafizəkar siyahı da adlandırmaq olmaz. Amma tam yenilikçi siyahı adı da vermək olmaz. Bu da başa düşüləndə Hakimiyyət Partiyası dəngələri birdən-birə dəyişə bilməz. Və görək, indi prosesin gedişinə baxaq, görək necə gedəcək proses. Təbii ki, mən istərdim, bir arzudur ki, bu istəyirdi ki, ölkədə normal seçki keçirilsin, normal parlament formalaşsın, ölkədəki siyasi taban parlamentin içinə daşına bilsin. Biz bələdiyyədə şahidliyə elədiyimiz hallarla, faktlarla, nəticə ilə üzləşməyi, biz dövlət olaraq qarşıda gələn çox gərgin bir siyasi mərhələni normal parlamentlə qarşılamaq imkanına malik olaq. O, təbii ki, bizim bəlkə də o çəhrayı rəngli ilğım xarakterli arzularımızdır. Ancaq hər halda biz bu uğrunda mübarizə aparmağa qərar verməliyik. Bizim partiya MSK-ya sənədlərini təqdim etmişdi, qanunvericiliyinə irəli gələn zəruri proseduraları həyata keçirmək üçün. Sabah biz həm də seçki ilə bağlı ümumi taktikamızı müəyyənləşdirmək üçün bir daha toplanacaq günün birinci yarısında və istisna deyil ki, partiyadan bir nəfər namizəd irəli sürülsün. Bir nəfər. Bu bir nəfər ona görədir ki, bütövlükdə biz seçki prosesinə etimadımız yoxdur. Hakimiyyətin davranışlarında yeniliklərə şahidlik edə bilmirik. Həm də bir nəfəri ona görə irəli sürürük ki, o bir nəfər seçkini test etsin. Yəni, bir var, biz kənardan kənara bu məsələyə qiymət verir. Aparılan ölkədə seçki təcrübəsi göstərir ki, prosesdən kənarda qalmaq, tam məlumatsız olmaq və iddiaların qiyabı olaraq səsləndirilməsi cəmiyyət tərəfindən qəbul edilməyə bilər. İkinci tərəfdən cəmiyyətdən müsbət, pozitiv mesaj var seçkilərdə iştiraklə bağlı. Biz bu mesajı da eşidməliyik. İctimaiyyətin səsi zəif də gəlsə, eşidilir, duyulur və bu duyğunu biz qarşılamalıyıq. Yəni, biz edir etməliyik ki, nə hakimiyyət bu seçkini ölkədəki bir islahat kimi təqdim etmək imkanına malik olsun. Çünki zaten də bir islahatda bir şey yoxdur ölkədə. O cümlədən seçki siyasətinin özündə də. Eyni zamanda biz paralel olaraq həm də cəmiyyətin o bu uzun müddətli letargik yuxudan siyasi baxımdan ayrılmasından sonra fəallaşmış, cəmiyyətdə pozitiv dəyişiklik istəyən bu dəyişiklikləri qanun yolu ilə həyata keçməsi arzusunda olan çox xeyli sayda mütərəqqi insanlarımız qoşulub siyasətə. Onların da ümidlərini puç etməmək üçün namizəd irəli sürmək qərarına vermiş. Bu namizəd bir nəfər olacaq partiyanın adından və yəqin ki, ekskluziv olaraq sizə deyim də, dostlarımızın televiziyasından səsləndirilsin bu. Biz yəqin ki, Yasamal 3-cü 17 sayılı seçki dairəsində namizədimiz olacaq. Mən olacağım o namizəd. Xeyir olsun. Təşəkkür edirəm. Və hakimiyyət o dairədə indidən hazırlaşsın. Orada çox ciddi mübarizə olacaq və bilmirəm indi olan təyin göndərdikləri namizəd kimdir, məlumatım yoxdur, keyfiyyətlərindən xəbərsizəm. Və ola bilər, siyahıda olmayan da hansısa namizədlər ola bilər, bir söz söyləyə bilmərəm. Amma artıq bizim qərarımız var. Bu qərarı da ilk dəfə sizin vasitə özlə ictimailəşdirin. Biz sabahlar partiyada bu qərarın icra olunması üçün müəyyən məsələlərimiz var ki, onu da deyim ki, əgər ciddi kolluqlar, ciddi qanun pozuntuları olsa, istənilən vaxt geri çağırmamaq imkanımız var.
seçkidə fəaliyyətimizi dayandırmaq imkanımız var. Bu həmişə mümkündür. Ancaq biz prosesdə iştirakçı olmaq, seçkini udmaq, qazanmaq niyyətindəyik. Və ümidvarıq ki, hakimiyyət əvvəlki seçkilərdə olduğu kimi total saxtakarlığa, miqyaslı saxtakarlığa getməz. Hər halda bu bizim ümidimiz və iddiamızdır. Əli bəy, elə bu dəqiqələrdə Əli Həsənovun, keçmiş İctimai Siyasi Şöbənin rəisi müdürü Əli Həsənovun, bəli, ölkədən qaçdığı xəbəri yayıldı, amma sonradan onun müalicə üçün ölkəni tərk etdiyi xəbəri verildi. Ümumiyyətlə, bu müəmmalı belə xəbərlərə sizin münasibətiniz? İddia eləyə bilmərəm, bu qaçmaq aksiyasıdır, yoxsa başqa işdir. Mən bildiyim qədər Əli Həsənov ciddi ürək əməliyyatı keçirib bir neçə il qabaq və onun ürəyində ciddi problemlər olmasını mən bilirdim. Deyə bilmərəm, hansı məqsədinə gedib bu dəfə. Ola bilər ki, insandır, bəlkə həqiqətən də müalicəyə gedib. Burada onun müalicə uyğunu qəbul eləmək, qarşılamaq lazımdır. Və bizim məmurlarımızın kənarda müayinə və müalicə olunması özü pis haldır. Ölkə səhiyyəsini o səviyyəyə yüksəltmək lazımdır ki, bizim məmurlarımız, bizim imkanlı adamlarımız, oliqarxlarımız pulu xaricdə xərcləməsinlər. Azərbaycanda bunun üçün kifayət qədər kadr bazası var, texnoloji bazada şərait də yaradılarsa, mən hesab edirəm ki, Azərbaycanda da xüsusən ürək sahəsində istəyir kardiocərrahi olsun, istəyir onun terapiyası olsun, kifayət qədər yaxşı, yüksək keyfiyyətli mütəxəssislər var. İndi insan da gedib, onun hüququdur. Bildiyim qədər də bu günlərdə qayıtmalıdır, geri dönməlidir. Allah əgər müalicə məqsədinə gəlibsə, şəfasını versin biz, nə deyə bilərik? Əli bəy, imza toplama kampaniyam çərçivəsində sakinlərlə görüşərkən belə bir problemi dilə gətirdilər. Siz daim insanların sosial problemləri haqda danışdığınıza görə bu sualı sizə verirəm. Məsələn, 45-65 yaş arası insanların iş tapma problemi var. Çünki onlar hara müraciət edirlərsə, yaş həddi problemi ilə qarşılaşırlar. Və nəzərə alsaq ki, bu yaş həddində pensiyalar da düşmür həmin şəxslərə. Onda bu insanların taleyi necə olmalıdır? Məhz Azərbaycanda vətəndaşlar taleyin ixtiyarına buraxılıb. Güya 45 yaşa qədər olan insanların işə düzəlməsi asandır. Onların da çox ciddi problemləri var. Siz bilirsiniz ki, Azərbaycanda işə götürülmə, nə bilim, işlə təmin olunma məsələsi, bu regionçuluq məsələsində söhkənir, qohumbazlıq məsələsində söhkənir ki, buna dünyada nepotizm deyilir, tayfa bazlıqdır, nə bilim, başqa meyarlardır. Azərbaycanda işsizlik problemi ona görə mövcuddur ki, Azərbaycanda faktik olaraq iqtisadiyyat mövcud deyil. Azərbaycanda hər bir şey monopoliyadadır. Bax, indi bir halda ki, o mövzuya girdi. Baxın, Azalın səhv eləməsi dünən qərar qəbul edilib. Azərbaycanın hava məkanı digər avi şirkətlər üçün açılıb. Uzun illərdir Azərbaycanda vətəndaşlarımız ancaq bir monopolistin, təbii monopolistin, insarçının nəzarətində işləmək məcburiyyətindədir, yaşamaq məcburiyyətindədir. Azərbaycanlılar Kutaisiyə gedir, Tiflisə uçurlar. Ki, oradan ucuz qiymətə təyyarə bileti əldə edib Avropaya səyahət eləsinlər. Müqayisə üçün deyim sizə, Gürcüstanda bayram ərəfəsində Avropaya uçuşlar 15 avro idi. London uçuşu misalsın, dəqiq bildiyim istiqamət edirəm sizə, Kutaisi London reisinin dəyəri 15 avro idi. Eyni ilə də başqa Avropa paytaxtlarına da uçuş təxminən simvolik qiymətədir və bu bayramla bağlı olan endirimlər idi, bayram endirimləri, aksiyalar idi. Amma dinc dövrdə də orada Gürcüstanın ərazisindən Avropaya uçuş qiymətləri ilə Azərbaycandakı monopolist şirkət olan Azalın qiymətləri arasında dəfələrlə fərq var idi. Olub və olacaq da. İndi yaxşı dünən qərar qəbul edilir ki, hava məkanımızı açırlar, digər və şirkətlər də gələ bilər. Əgər ölkədə iş yeri məhdudlaşdırılırsa, bu işsizlik problemi təbii olacaq, olmalıdır da. Baxın, bir sahənin qarşısının açılması ilə, əgər Azərbaycanda
başqa şirkətlər də gəlib fəaliyyət göstərsələr, ofis açsalar, burada müştəri yığmağa başlasalar, təbii ki, onlar iş yeri yaradacaqlar, sərmayə yatıracaqlar, ölkədə alternativliyə əmələ gələcək, mütəxəssislər özlərinə rahat iş tapa biləcəklər, bu yaş fərqindən asılı olmayaraq. Yəni, ölkədə iş yerləri olmalıdır. Baxın, Azərbaycan hakimiyyətinin birinci şəxsi deyir ki, biz pambıqçılığı Azərbaycanda məşğulluğu aradan qaldırmaq üçün, məşğulluq problemini həll etmək üçün tətbiq edirik. Görün, yanaşmaya bir baxın. Azərbaycanda sən işsizliyi yaradırsan, ölkənin iqtisadiyyatını məhv edirsən, zavod fabrikləri bağlayırsan, ölkədə bir qrup adama verirsən iqtisadiyyatı, iqtisadiyyatın 92%-ni neftdən asılı hala gətirirsən, vergi ödəmələrinin 90%-ni neftdən birbaşa və dolayısıyla neftdən asılı hala gətirirsən, sonra da deyirsən ki, mən qul əməyini tətbiq eləməyini cəmaatı işlə təmin edəcəm. Həmin o qul sahəsində, bilirsiniz də pambıqçılıq qul sahəsidir. Quldarlar həmişə qulları işlədilər o sahədə. Biz bu illəri, indi rəqəmlərdə səhv eləməyim, 290 min tona yaxın pambıq yığmışıq. 111 milyon səhv eləmirəmsə, 111 milyon ton gəlib, mənfəətdən gedmir söhbət. Deməli, biz bu günləri bir iPhone almaq üçün 4 ton pambıq satmalıyıq. Bir iPhone almaq üçün 4 ton, 3 ton, 4 ton pambıq satmalıdır ki, biz bir iPhone ala bilək. Azərbaycanda hakimiyyət, indi başqa bir misal da deyəcəm, hakimiyyət bütün sahələri məhv edib, indi azərbaycanlıları yedizdirmək üçün, yaşatmaq üçün onları qul əməyinə məcbur edir. Nədir bu qul əməyi? İzah edim də bunun siyasi məqsədi var. İnsanlar pambıq tarlasında işləyən vaxtı, onu arıtlayan vaxtı, onu əkən vaxtı, onu toplayan vaxtı pambığı, bunlar ancaq 90 dərəcə bucaq altında tarlada fəaliyyət göstərirlər. Səhərdən axşama qədər işləyirlər bu adamlar. Bu adamların danışmağa, dünyaya ilə xəbər tutmağa, xəbərləşməyə, internetə girib məlumat almağa imkanları olmur. Bunlar elə gücdən gəlib özlərini yatağa çatdırıb, bir tikə çörəyi yatırlar ki, səhər durum gəldi tarlaya getməliyim. Bu düşünülmüş siyasətdir. Bu Azərbaycan insanının qul əməyinə istiqamətləndirilməsi bu hakimiyyətin siyasətidir. Bax indi güya bir yaxşı addım atıblar, sosial ehtiyacı olan, siyahıda olan adamlara ayda 100 manat pul verirlər. Hə? Çinlilər deyir ki, sən məni yaşatmaq istəyirsənsə, mənə balıq tutub vermə, mənə balıq tutmağa öyrət. O 100 manatı bir Azərbaycan vətəndaşı, öz-özündə pis aksiya deyil də, 5 milyon yarıma yaxın pul xərclənir bu işə. Azərbaycan vətəndaşı onsuz da ehtiyac içində boğulur, xüsusən sosial baxımdan az təminatlı ailələr. O 100 manat aldı, qaçdı bazara, tükana, bunların tükanlarında, bazarlarında, bazarlıq elədi, getdi oturdu evində, bir həftə yedi bunu. Mən sual edirəm, Azərbaycan hakimiyyəti o pulu insanlara verməyib, o pambıqçılıq rayonları ərazisində bir zavod, bir fabrik ucaltsaydı, qaldırsaydı, orada yaşayan insanlara iş yeri yaratsaydı, yaxşı olardı, yoxsa bu ələ baxımlılığı tərbiyə eləməklə daha yaxşıdır. Mən yaxşı adamam, mən yaxşı hakimiyyətəm. Mən sənə ayda 100 manat, elin sonunda 100 manat pul verdim, get kef elə, bayramı bu qeyd elə. Bu insanlarda köləlik psixologiyasını yaradır. Niyə insan işləyib pul qazanmamalıdır? Niyə Azərbaycan ancaq mahlıc və xam mal formasına pambıq satmalıdır? Azərbaycanda son məhsul istehsal edilməməlidir. Nəyə görə ip əyrilməməlidir? Nəyə görə parça toxunmamalıdır? Nəyə görə parçadan toxunan son məhsullar ərsəyə gəlməməlidir? Nəyə görə biz nefti xam mal formasında satmaq, mən də rəqəmlər deyəcəm sizə. Ötən il Azərbaycan 18-ci ildə neftə bağlı olan polimer sahəsində 1 milyard dollara yaxın vəsait xərcləyib ölkəyə ixal eləmişik. Neft kimyası sənayesi məhsullarını eyni ilə. 1 milyarda yaxın biz neft kimyası sənayesi. Yuyucu vasitələr, nə bilim, kauçuk, nə bilim, rezin, nə bilim, başqa bu cür məhsullar ithal eləmiş ölkəyə. Biz keçən illəri Azərbaycana 92 benzini gətirmək üçün 750 milyon dollar pul xərcləmişik. Belə iqtisadiyyat saxlayarlar, belə ölkəyə baxarlar. Azərbaycanda bu hakimiyyət bütün istehsalat sahələrini məhv edib və ona görə bu monopoliya aradan qalxmadıqca, başqa bir rəqəm deyim, yeni rəqəm deyim, bu dediyim rəqəmlər hansı yeni rəqəmlərdir. Azərbaycan hakimiyyəti son 2 həftə ərzində bir dəfə 100 milyon, bir dəfə 250 milyon olmaqla 2 dənə kredit götürüb. Bir tərəfdən deyirlər, indi bir ekskluziv bir məlumat da verəcəm, danışırsa yadıma düşür bu şeylər, bütün günü bunları araşdırmaqla məşğuluq. 250 milyon kredit götürüb.
Azərbaycan hökuməti Asiya Bankına bu lap son xəbərdir, 250 milyon. 250 milyon götürülən bir neçə ilə götürülüb, götürülən kredit 0.5% ilə götürülüb. Dünyadan borc almışıq. Həmin o 0.5% ilə alınan krediti Azərbaycan vətəndaşına, biznesmenlə 25% ilə satacaqlar. Budur da təmiz pul. Ona görə də bu hakimiyyətdə monopoliya. Nəyə görə ölkə bazarlarına dünyanın aparıcı bankları gəlməməlidir? Niyə bizim dünya ticarət təşkilatına üzv olmamalıyıq? Bizi qorxudurlar ki, qazın qiyməti qalxacaq. Rusiya ümumi dünya ticarət təşkilatına üzv olub. Orada qazın qiyməti qalxıb 10 dəfə. Qazaxıstan üzv olub. Qazın qiyməti qalxıb 10 dəfə. Bu məsələnin başqa tərəfidir. İndi... Bunlar belə Azərbaycanın xalqına belə gözünü qorxudurlar ki, gözünü sındırırlar ki, sən bizə minnətdar olmalısan ki, biz Avropaya tərəf ona görə getmirik ki, Avropa pisdir, bizdən qazın qiymətini 10 dəfə qaldırılmasını tələb edib. Avropa pisdirsə, bunların dediyi kimi stop İslam şüarı altında yaşayırsa, onda bu müsəlman ölkələrindən qaçan insanlar niyə ancaq Avropaya üstürlər? Biri də Rusiya tərəf getmir, biri də Çinə tərəf getmir, biri də Venezuela tərəf getmir. Qoşulmayanlar hərəkatı üzvü olan dövlətlərin heç birinə getmirlər bunlar. Nəyə görə? Əgər orada non-stop İslam şüarı, aparıcı şüardırsa, populistlər orada son dövrə parlamentdə və digər yerlərdə güclənirlər. Amma niyə demirlər ki, Almaniya hökuməti bir il ərzində həmin qaçqınların yerləşdirilməsinə, onların saxlanmasına, onların sosial problemlərinin həll olunmasına 80 milyarda yaxın, 80 milyarda yaxın pul xərcləyib? Niyə bunu demirlər? Niyə Azərbaycan vətəndaşları burada, ölkədə, bu hakimiyyətin dövründə yaşayan insanlar ölkədə yaşamağı özlərinə məsləhət bilmirlər? Ata-baba torpaqlarını, qəbirlərini burada qoyub qaçırlar bu ölkədən. Əgər bu hakimiyyət Azərbaycanlıları yaxşı yaşadırsa və Azərbaycan hakimiyyətinin bu günləri bizi avladaraq Avropadan uzaqlaşdırmaq istəyinə bizə təqdim elədiyi Avropaya tərəf gedirlər. Biri də Rusiyaya qaçmır. Rusiya ancaq gedəndə qastrobaytirlərimiz gedir. Daimi yaşamaq üçün, özlərinə həyat qurmaq üçün ayağı yer tutan adamlar, savadlı adamlar hamısı Avropaya gedirlər. Bunu bizə başqa misallarla anlatmağa çalışmasınlar, bizi çaşdırmağa çalışmasınlar. Azərbaycan hakimiyyəti Avropadan ona görə uzaqlaşır ki, öz hakimiyyət dəyişikliyini həyata keçirmək üçün çox güman ki, pərdənin arxasında hansısa başqa dövlətlərin razılaşmaları var. Və o dövlətlərlə razılaşmaları var, təəssüf olsun ki, o dövlətlərdə demokratiya standartları yoxdur. O dövlətlərdə söz azadlığı yoxdur, insan azadlığı yoxdur, düşüncə azadlığı yoxdur. Orada da monopoliyalar var, orada da uğurluqlar var, orada da korrupsiyalar var. Yəni, yüzlərlə belə misallar çəkə bilərəm mən ki, Azərbaycanda bu şeylər biabırçı dövlət borcu ilə bağlı. İndi gedirlər ki, təzən 250 milyon bir götürüblər, 100 milyon bir götürüblər borcu. Avropadan 100 milyon götürüblər, Asiya Bankından 250 milyon götürüblər. Və deyirlər, dövlət borcumuz ümumdaxili məhsulun 17%-dir. Yanlış məlumatdır, dəfələrlə demişəm, indi təzə yeni məlumat deyirəm sizə. Bugünə zəmən mən demişəm ki, 37 milyarddır Azərbaycanın dövlət borcu. Nə demələrindən asılı olmayaraq. Çünki Azərbaycan dövlətinin zəmanəti ilə götürülən bütün borclar dövlətin borclarıdır. 15 milyonunu hökumət götürüb, 22 milyonunu şirkətlər götürüb Azərbaycan dövləti adı ilə. İndi bu yaxınlarda biz tapmışıq Beynəlxalq Valyuta Fondunun səhifəsindəki. Sən demə Azərbaycan hökumətinin, dövlətinin daxili 4 milyard manatlıq borclanması var. Heç yerdə yoxdur bu məlumat. İstiqraz buraxmaqla, qiymətli kağızlar buraxmaqla Azərbaycan vətəndaşları qarşısında 4 milyard manatlıq bu hökumətin borcu var. Bu Beynəlxalq Valyuta Fondunun səhifəsində var. Hesabatında var. Amma Azərbaycan daxili mənbələrinin birində də mən rast gəlməmişəm. Deməli, Azərbaycan dövlətinin borcu maliyyə öhdəlikləri 37 milyardda deyil, 41 milyarddır. 41 milyard. Bunun 4 milyardı ölkə vətəndaşları qarşısındadır bu borc, 37 milyardı xarici investorlar qarşısındadır. Bu hökumət bizi elə bir vəziyyətə salıb ki, insanlarımız həqiqətən iş tapa bilmirlər. Çünki bir aldakı ölkədə iqtisadiyyat yoxdur. Bir aldakı ölkədə müəssisələr ancaq gözünü açıb neftin puluna baxırlar, neftin pulu ilə yaşayırlar. Ölkədə ancaq yaşam pulları, dövriyyə pulları, büdcədən uğranan mənimsənilən vəsaitlərdir. Təbii ki, ölkədə inkişafdan danışmağa yeri yoxdur. Və dövlət idarəçilərinə 4 milyard manat bu illəri pul ayrılıb. Dövlət aparatının saxlanmasına, 5-də 1 ölkənin, ölkə büdcəsinin 5-də 1-i dövlət büdcəsinin saxlanmasına ayrılıb. İndi neft fondunun 20-liyi ilə bağlı neft fondunun əməkdaşlarına mükafat verdilər, dövlət adları verildi.
bu Azərbaycanın neft fondu BM normal işdir ki, bunlar hamısı təltif eləyirlər. Dəfələrlə bu barədə danışmışıq. Dəfələrlə danışmışıq. Azərbaycan Respublikasının Norveç krallığı ilə müqayisəsi bir daha göstərir ki, Azərbaycanın neft fondu qeyri-effektiv idarə olunur. Hə, baxın, 5 səhv eləmirəmsə, yanlış demeyim, 2 milyarddan artıq vəsaitdir, yatırım edilib daşınmaz əmlaka. Bəlkə də 5 milyarddır, dəqiq deyə bilmirəm, amma 5% ehtiyatlarımızın 5%-dir. Oradan gələn gəlir sıfırdır. İstiqraza pul yatızdırıblar, orada mənfi ilə çıxıblar. Buna görə bunlara mükafat verirlər. Hə, komanda gəlir ki, idarə eləyin, bu qədər pul ayırın, baş üstə pul ayırırıq. Norveçdə hər il dövlət büdcəsində qanun var. 4%-dən artıq pul ayrıla bilməz dövlət büdcəsində, transfer edilə bilməz. Azərbaycanda bu illər ərzində 110 milyard manat ayrılıb neft fondundan və biz onu yemişik artıq, xərcləmişik. Bu hökumət bir dənə də olsun fundamental iş görmür. İndi rayonların pambıq toplaması ilə bağlı reyting cədvəlini buraxıblar. Hələ ben demirəm, pambıq bizim heyvandarlıq sayəsində nə boyda ziyan verəcək, taxılçılığa nə boydana ziyan vurur, bax təsərrüfatına nə qədər ziyan vurur, bu başqa mövzudur, tamamilə başqa mövzudur. Çünki Azərbaycanda iqtisadçılar bilir mən nə deyirəm. Azərbaycanda pambıq istehsalının həcmi ekstensiv yolla həyata keçirilir. Yəni, ərazilərin genişləndirilməsi bağlısına, texnologiyanın təkmilləşdirilməsi yox. Yəni, indi bu illəri biraz Çinli gətiriblər bura, mütəxəssislər. Onlar biraz ekstensiv üsuldan imtinanı bunlara tövsiyə eləyiblər, biraz qalxıb. Amma Azərbaycan yenə də bu 300 min ton pambığı çox çətinliklə yığır. Hər il qalxır bu pambığın tandajı, toplanan pambığın tandajı. Amma bu tamamilə yanlış yoldur. 111 milyon dollar biz gəlir əldə etmişik. Onun mənfəətini hələ hesablamamışıq biz, hesablayırlar indi uşaqlar. Çox güman ki, o da ziyanlandı. Baxın, Azərbaycanda hansı rəqəmi səsləndirim sizə? 111 milyon dollar vəsait təxminən 200 milyon manata yaxın, 200 milyon manata yaxın vəsaitdir. Ancaq prezidentin fonduna 300 milyon pul ayrılıb bu iki dövlət büdcəsində. Ancaq Naxçıvan Muxtar Respublikasının saxlanmasına 378 milyon manat pul ayrılıb. Dəyərmi Azərbaycanı bu pambıq tarlasına çevirmək? Nə dəyərmi Azərbaycanda qul siyasətini, qul təbliğatını aparmaq, kölə təbliğatını aparmaq? Yanlış xəttdir. Azərbaycanda elm tutumlu sahələr inkişaf etdirilməlidir. IT texnologiyalar formalaşdırmaq. Azərbaycanda Silikon vadisi yaradılmalıdır. Azərbaycanda universitetdə fakültələr açılmalıdır texnologiyası, rəqəmsal texnologiyaların tətbiqi üçün, o sahələrdə mütəxəssislərin hazırlanması üçün, o mütəxəssislərin Azərbaycanda yer alması üçün, işləməsi üçün şərait yaradılmalıdır. Bu proteksiya siyasəti yığışdırılmalıdır. Mən dəqiq bir neçə fakta malikəm ki, Azərbaycan hökumətinin pulu hesabına xaricdə çox yüksək səviyyədə texnologiyalar sahəsində təhsil almış adamlar gəliblər Azərbaycanda 3-4 ay iş axtarıblar özlərinə, məcbur olub sonra çıxıb gedib xaricdə yaşamağa qərar veriblər. Belə bir abırçılıq olar, hər şeyi bıraxıblar axarına, hər şeyi bıraxıblar məhfə. İndi bura gəlməmişdən qabaq, Sokardan bir neçə əməkdaş gəlmişdi, mənə görüşdülər, arayış gətiriblər mənə üçün. Bu maraqlıdır. 50 min nəfər adam işləyir o sahədə, Azərbaycanda çalışır. Heli faktar danışıblar mənə, heli faktar yazıb gətiriblər ki, adamın tükür pəşir. Sanki Sokar bir qrup adamın, bir ovuz adamın dədəsindən, babasından qalmış bir mülkiyyət və idarə olunan orqandır. İstədiklər kimi adamlarla danışırlar, istədiklər kimi adamları əzirlər, qovduqlarını qovurlar, sındırdıqlarını sındırırlar, pulu yuduqları qədər yuyurlar. Bu platformalar köynəlir, gəmiləri gəlir, sökürlər, metal kimi aparıb satırlar. Dədə mallarıdır. Gəlirlər, baxırlar, həm bura təmir olunmalıdır, bu yanğınların zadın da səbəbi səndimi oymuş. Hə, burada yanğından söndürmə tədbiri həyata keçirmək üçün, gəl, əhəng çəkirlər, dönüb çıxıb elə filan qədər pul yuyub aparırlar. Belə bir abırçılıq olar, ölkə buraxılıb axarına. Əli bəy, yanların birindən icbari əmlak sığortası qüvvəyə minir və bunu etməyən şəxslər cərimə olunacaq. Gözəl tədbirdir sığorta, amma burada bir məqam da var ki, az təminatlı ailələr və pensiyaçılar nəzərə alınmıyor ki, onların bu məbləği vermək imkanı yoxdur. Və hətta bunu il ərzində hissələrə bölüb ödəmək şansı da verilməyib insanlara. 20 gün ödəməsələr cərimə gəlir. Bəli, bu tədbirlə bağlı sizin fikirləriniz önəmliydi. Azərbaycanda sığorta sistemi bütövlükdə inkişaf etdirilir və yenidən baxılmalıdır. Azərbaycanın sığorta bazarı monopolistlərin əlindən alınmalıdır.
Bu icbari sığorta məsələsi ancaq bunların cibinə gedən bir məsələdir. Bir mütəxəssislər sahib mənə belə hesabat veriblər. Deməli, avtomobil nəqliyyatının sığortalanmasında mütəxəssislər verdiyi məlumata görə cəmi 7% yığılan vəsaitin 7% sığorta məqsədlərinə yönəldilir. Baxın, icbari nəqliyyat vasitələrinin sığortasının 93% mənimsənilir. Təmiz puldur. Tərtəmiz puldur. Mən hələ dövlət orqanlarında işləyən məmurların sığortasından danışmıram. Onlar da məcburi sığorta etdirilirlər. Kabinetdə oturub, ağ işlə məşğul olan və yüksək maaş alan Azərbaycan vətəndaşları müvafiq şirkətlər tərəfindən özü ancaq bir şirkət sığortaya cəlb edir həmin adamları. Tərtəmiz puldur. Kabinetdə oturub bina başına uçmayacaq ki. Bir Allah göstərməsin, bir zəlzələ ola bilər, təbii fəlakət ola bilər, o halda nəsə ola bilər. Amma bu adamların pulu tərtəmiz puldur. Südün qaymağı kimi yığırlar, qoyurlar ciblərinə. Bu, əmlak sığortası da o cürədir. Bu, icbari qaydada bizə evlərimizin sənədlərini vermirlər. Hökumət öz icbari işini funksiyasını yerinə yetirmir. Baxmayaraq ki, dəfə-dəfə deyiblər bunu. Bizim dövriyyə vəsaitlərimiz sığorta olunmur. Bizim iş adamlarımız sığorta olunmur. Amma harada o üzü var, hər bir şeyin qaymağı var. O qaymağını götürmək üçün bunların başı saat kimi işləyir. Saat kimi işləyir. 20 günə vermədən 30 manat cərimə eləyəcəm səni. Olda 80 manat. Təqaüdçi 220 manat verir. Təqaüdçiyə verir. Pensiya yığımı olmayan adamlara sosial sığorta 130 manat verir. Deyir, ged yaşa, necə yaşayırsan. Həmin o işsizlərlə bağlı məsələyi də qaydıram. O 45-65 yaşında olan adamlar ki var Azərbaycanda, işə götürülmürlər. Həmin adamlar ölümə məhkum edirlər. Onların pensiya yaşı çatanda, təqaüd yaşı çatanda onların sosial yığımı olmayacaq. Minimum əmək haqqının qalxması ilə hər dəfə qalxa-qalxa o adamların yığım həcmi də artır. Mən siz tamamen eləyim, bir dəfə də buradan mən hesablanmanı demişəm. Misal üçün, Azərbaycanda fərdi fəaliyyətlə məşğul olan adamlar, misal üçün, dərzilər, misal üçün, taksi sürücüləri, misal üçün, dəlləklər, qəssablar, kimlər ki, fərdi qaydada məşğul olurlar, onların dövlət sığorta ayrılmaları, əgər 50 manat hər ay ayırsalar belə, onların sosial yığımları gəlib 25 ilin yekununda lazım olan məbləğə çatmayın. İndi əlimin altında yoxdur rəqəmlər, səsləndirə bilmirəm. Əvvəlki rəqəm minimum əmək haqqı 180 manat olanda 114 min nə qədər idi? 14.400 idi səhv eləmirəmsə. 250 manata qalxdıqdan sonra biraz da o rəqəm qalxıb. Azərbaycanda çox ciddi fundamental problemlər var ki, biri də qayıdıram sizin qoyduğunuz məsələ ki, sığorta məsələsi çox, çox ciddi problemdir. Təkcə hava nəqliyyatında deyil, bütün sahələrdə Azərbaycan iqtisadiyyatı açılım eləməlidir. Dünya investorları gəlməlidirlər Azərbaycan, bunlar niyə qoymurlar gəlmək? Çünki bu qazanclar var, ha? Alır 0,5%-lə 25%-lə sənə verir. Pul gedir ciblərinə. Sığorta ancaq o şirkətləridir. Maşınımız məcburi sığorta elətdirir. Nə bilim, əmlakı məcburi sığorta elətdirir. Sən mənə niyə məcburi səhiyyə, icbari səhiyyə sığortasına cəlb eləmirsən? Mənə saxlamırsan 4-cü kvartala. Bakı vətəndaş, Bakı sakinini. Amma məcburəm mənim yanvarın 20-sinə qədər mənim evimdən məndən pul almaqsın. Xeyr ola. Xeyr ola. Mənim evim yanında, evimə bir şey olsa, mənə pul verəcəksən. Bu vaxta qədər Azərbaycan vətəndaşları bu qədər zəlzələdə, yanğında evləri sıradan çıxıb. Sən bir dövlət olaraq, bu işi görməyən adam tərəf olaraq, sən onlara bir sahib çıxmışsan, himayə eləmişsən. Bugünəcən Zaqatala zəlzələsinin nəticəsində evi sökülən adamlara ev pulu verilməyib. Orada da yiyurlar pullar, orada da yiyib dağıdırlar pullar. Bu hökumət öz fəlsəfəsindən imtina eləməlidir. Məcburi əmlak sığortasına mənim cəlb olunmağım üçün demişlər 20-ci iləcəm bütün evlərin sənədləri veriləcək. Bə. Görün 500 min o ev, fərdi evlərin sənədləri verilib, verilmir. Rüşvət xordular. Həmən rüşvətin başında duran adamı gətirdilər, 30-dular indi prezident aparatında. Yəni, ona görə biz deyirik ki, bizim qərəzimiz yox deyə bu hakimiyyətlə. İslahat yoxdur, bu necə islahat ola bilər? Bu cəmaatın boğazını üzüb, halal tikilisindən, filan qədər, mənim özümdən rüşvət istəyiblər Əmlak Nazirliyində. Mənim özümdən qərərgahımı, müvafiq sənədlərim yerində ola, aparmışam, təqdim eləmişəm. Mənə deyiblər ki, get filan qədər pul gətir. Həmin o idarədə. İndi o idarənin rəhbərinə aparıb qoyublar, prezident aparatında oturub. Belə şey olar. Belə bir yabırçılıq ola. Ona görə də bu ölkənin dəyişməsi üçün mən də onlara islahatlarda dəstək verməyə hazıram. İslahatların olması üçün bu məsələlərə yeni gözlə baxmaq lazımdır. Fundamental baxmaq lazımdır. Bax onda, indi mən deməliyim mi bunu? Ola bilər ki, hakimiyyət sahibləri həm neft satsınlar, həm piraşki satsınlar, aspirin satsınlar. Bunu necə sığışdırmaq olar özümə?
Bu insan nəfsi nə qədər it olmalıdır ki, hər şeyi göz tikəsən. Taksiyə də özün taksiləri gətirib bıraxasan. Nə bilim, əyləncə sahəsində də özünkünü eləyəsən. Nə bilim, sizə də piraşı pişirlər, qoğal pişirib satırlar. Bir abırçılığı da axı. Xırçının da çörəyinə bahis olurlar. Parnik tikirlər, hər şey eləyirlər bunlar ki, başqası çörəyi yeməsin. Belə nəfsi itilik, belə nə bilim, görməmişlik, belə şey olmaz axı. Hər şey bir insanların bir kübarlığı olmalıdır da. Bu nəyiniz çatmır, nəyiniz azdır. Hər şeyi göz tikirsiz. Hamının çörəyinə göz tikirlər Azərbaycanda. Heç kəs bura gələ bilməz. Açın, buraxın qapıları, qoy insanlar yaşasın. Mən həmişə demişəm, Azərbaycanlılar elə millətdirlər ki, bunlara kömək eləmək lazımdır. Bizim bu hökumət bağlı olmasın, biz başımız başımızı saxlayasıyıq. Bu bizim qabağımızı ala bilməzlər bunlar. Amma bunlar bizim çörəyimizə bahis olur. Bunlar bizim üçün əngəldirlər, maneədirlər. Bunlar bizi inkişafdan saxlayırlar. Bunlar bu xalqın qabağında böyük əyləc və tıxacdırlar. Bunları aradan qaldırmağın yolu siyasi mübarizədən keçir. Bu, indi vətəndaşlarımız da vaxtaşır, yazırlar ki, bu fəal mübarizəyi keçirində mübarizə aparır. Bizim apardığımız mübarizədir də. Nə vaxt biz hiss eləsək ki, Azərbaycan vətəndaşlarının mütləq əksəriyyəti bizim yanımızda olacaq. Özdə ki, kimlər yazır? Saxta profildən. Saxta adı yazıb, şəklini də qoymayıb. Mənə məsləhəti görməyə tövsiyə ki, çıx mübarizə aparır, gəl mənim yanımda durmağa cürət elə. Mənim sözlərimin, danışdıqlarımın, məsuliyyətinin 0-1%-ni bölüşməklə sonra mənə məsləhət verdi. Mən məsləhət eşitməyə hazıram. Mən məsləhət eşidən adamam. Hər çıxışımdan sonra mən ətrafımdan məsləhət edirəm. Hər addımımdan sonra mən insanlarımızla fikir mübadiləsi aparıram. Bu mən çox açığa məsləhətə. Amma mənə o gizlənmiş vəziyyətdə pərdənin arxasından məsləhət verməyi, tövsiyə verməyi lazımdır. Təşəkkür edirəm Əlbəy. Siz çox sağ olun. Sağ olun. Minnətdaram. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.